Rekkase Fatime Fetaliva'nın kızı vezife sahibidir. İlgaz Baku Veys'e istinaden haber verir ki, bu barədə sənədçi ATV'de yayımlanan üçümüz verilişində danışıb. O əlavə edib ki, kızı Qərb Universitetini bitirib. Allah bütün kızlarımızı xoşbəxt eləsin. Oğlum hələ balacadır. Kızım artık işləyir. Qərb Universitetini bitirib. Kızım öz istədiyi vəzifə sahibidir. Oğlumun isə potensialında aktyorluq var.